Aziz bacılar ve kardeşler, sizi karşıdan gelen Noruz bayramı münasibetiyle ürəkdən təbrik edirəm. Dördüncü dəfədir ki, bayram tonqalını mən azad edilmiş Qarabağ torpağında qalıram. 2021-ci ildə Şuşada, 2022-də Suqovuşanda, keçən il Talış kəndində, bu dəfə isə Xankəndi şəhərində bayram tonqalı qalanır. Bu böyük xoşbəxtlikdir. 6 ay bundan əvvəl cəmi bir gündən az davam edən antiterror əməliyyatı nəticəsində biz öz suverenliyimizi tam bərpa etdik və bugün Azərbaycan ərazisində ölkəmizin ərazi bütövlüyü tamamilə təmin edilmişdir.